Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Yenə də sizin səhət proqramında görüşürük sizinlə. Bugün çox dəyərli bir qonağımız var. Qonağımız bir dünya patentinin, 7 Azərbaycan patentinin və 4 Avrasiya patentinin sahibi Məlahət xanım Qəhrəmanovadır. Nərgiz klinikasının baş həkimi. Xoş gördük sizi, Məlahət xanım. Və Məlahət xanım bugün də bizim tamaşaçıları çox maraqlandıran və belə deyək də doğrudan da çox böyük səs-küyə səbəb olan saç tökülməsi üçün olan balzamlardan və gellərdən danışacaq. Eyni zamanda mədə bağırsaq sistemi üçün çox gözəl bir hazırladığı məlhəm var. Şəxsən özünün belə deyək ki, istehsal elətdirdiyi, özünün illərin təcrübəsindən çıxan bu məlhəmləri haqqında sizə məlumat verəcəyi dəyərli tamaşaçılarımız. Elə ilk olaraq vaxt itirmədən hər bir xanımımızı və bəyimizi maraqlandıran saç tökülməsi üçün olan Məlahət gel və balzamlarından danışaq, Məlahət xanım. Mən də tamaşaçılarımızı salamlayıram. Həqiqətən də bugün qlobal mövzulardır. Bugün insanlar arasında istər mədə bağırsaq xəstəlikləri, istər saç tökülməsi. Belə götürəndə bunlar hər ikisi bir-biri ilə əlaqəli bir şeylərdir. Yəni, bu xəstəliklərin demək olar ki, əsas, məsələn, bizim məqsədimiz odur ki, xəstələrimizdə tam effektiv müalicə olsun. Əgər bunları paralel qəbul olunanda, paralel istifadə olunanda daha effektiv təsirə malikdir. Əgər hər hansı bir insanda mədə bağırsaq problemi varsa. İlk öncə mən onu qeyd eləmək istəyərdim ki, saçın bir çox tökülmə səbəbləri var. Təbii ki, onlardan biri də mədə bağırsaq xəstəlikləridir, helmintlərdir, streslərdir. Yəni, insanlar arasında çox yayılmış, məsələn, hormonal dəyişikliklər, bu da zob xəstəlikləri də çox qlobaldır, çox böyük yayılmış bir xəstəliklərdəndir. Biz burada ümumiyyətlə saçın tökülməsindən danışırıqsa, mədə bağırsaq sistemindən danışırıqsa, təbii ki, biz bunları vurğulamalıyıq və bir-biri ilə əlaqə olduğunu da deməliyik. Mədə bağırsaq sistemi xəstəliklərində əgər vitamin balansı pozulursa, mədə bağırsaq xəstə olan insanlarda vitaminlərin orqanizmə sorulması bağırsaqlardan keçdiyi üçün orqanizm həmin vitaminləri tam mənimsəmir və təbii ki, burada saç tökülmələri mümkündür. Mədə bağırsaq xəstəliklər dedikdə biz tək qastritləri nəzərə almırıq. Burada qaraciyərində funksiyası pozulanda mədə bağırsaqda problem ola bilər. Əgər biz bunları bir-biri ilə əlaqələndiririksə, baxın, saçın tökülməsində qaraciyərin özünün də mühüm rolu var. Ona görə ki, bu göstərdiyimiz qastroprotektor həm üzərində də yazılıb. Bu qastroprotektorun həm mədə bağırsaq, həm öd qaraciyər, həmçində helmint əleyhinə qurd qovucu təsiri var. Burada biz qastroprotektordan danışarkən onu yaddan çıxarmamalıyıq ki, öd qaraciyər xəstəliklərinin özündə də saçın tökülməsinin mühüm rolu var. Qaraciyər nəyə görə vurğulayıram? Qaraciyərin funksiyası orqanizmdə vitamin deposudur. Orqanizmiyə çatışmayan avitaminozlar, bir çox vitaminlərin çatışmamazlığı nəticəsində qaraciyərdə əgər bu problemlər yaranırsa, təbii ki, qaraciyərin bir çox xəstəlikləri ilə yanaşı, bu da saç tökülməsində birbaşa iştirakı var və rolu var. Ümumiyyətlə, mədə bağırsaq sistemi xəstəliklərini biz vurğuladıqda uzun müddət biz danışa bilərik bu xəstəliklərdən, amma qısa da olsa onu demək istərdim ki, qastroprotektorun üstünlüyü ondadır ki, sırf təbii vasitə olduğu üçün mədə bağırsaqda uzun müddət medikamentoz dərman preparatlarından istifadə edən insanlar var və sonradan bir çox antibiotiklərdən, bir çox dərman preparatlarından istifadə edirlər və bunlar da sonunda həm dizbakterioza gətirib çıxarır ki, bunlarda ishalın qəbizliklə əvəz olması bəzən həddindən artıq ishala meylirik. Həmin içilən dərmanların sayəsində bağırsaq mikroflorası pozulur. Ona görə də həmin xəstəliklərin əmələ gəlməsində də həmin insanlarda güclü saç tökülmələri olur. Saç tökülməsinin qarşısını almaq üçün nə qədər yerli istifadə etsək də, daxili içmələrə də önəm verməliyik. Çünki təbii ki, bir çox saç xəstəlikləri var ki, dəridə səpki olur, qaşınma olur, qızartı olur. Bəli, dərinin öz xəstəlikləri, saçı, iltihabı xəstəlikləri, sebariya, bir çox dəri xəstəlikləri ilə yanaşı. Saçın öz, demək olar ki, xüsusi xəstəlik növləri var. Amma baxın, mədə bağırsaq, öd qaraciyər, daxili orqanlarla paralel aparılan müalicələr daha effektiv nəticə verir. Biz bunu burada fərqli göstərmirik. Ona görə ki, uzun müddət dərman preparatlarından istifadə edən insanlar
mədə bağırsaq xorası olan, qastriti olan, öd qaraciyər problemi olan insanlar, qurt qovucu kimi də bu qastroprotektordan alıb istifadə edə bilərlər. Çünki baxın, qastroprotektorun üstünlüyü ondadırdır ki, burada iltihab əleyhinə, mədə bağırsaq sistemi xəstəliklərində istifadə olunan bir çox dərman bitkiləri var ki, o bitkilər tərkiblərinə görə çox qüvvətli, məsələn, xora sağaldıcı, öd qovucu, qurt qovucu təsirə malikdir. Hər bir bitkinin öz funksiyası var. Burada bir neçə bitki növləri var ki, bunlar sırf təbii olduğu üçün orqanizmə heç bir zərər vermir və orqanizmin tam demək olar ki, mədə bağırsaq sisteminin tənzimlənməsində, tam malicəsində 100-100 deyərdim ki, effekti var. Çünki biz bunu, mən bu ixtiranı işlədikdə illərlə bunun üstündə təcrübə gedib, illərlə işlənilib. Bu nənəmdən, babamdan qalan, məsələn, əlyazmalardır ki, biz onları bugün elmi əsaslandıraraq xalq təbabəti və müasir fitoterapiya daxil etmişik. Mən onu açıqlamaq istəyirəm ki, mədə bağırsaq sistemi xəstəliklərinin başlıca məsələn, olan problemlərindən biri də mədə bağırsağın iltihabı prosesidir, dizbakteriyozlardır, qəbizlikdir. Burada baxın, 5 orqan bir-biri ilə sıx əlaqəlidir. Öd, qaraciyər, mədə altı vəz, mədə bağırsaq sistemi. Bunların hər hansı birində patologiya yaranarsa, orqanizmin bütün demək olar ki, funksiyası pozula bilir. Həzm sistemi orqanlarında. Amma onu da qeyd etmək istərdim ki, saçın tökülməsi problemi bugün çox qlobaldır və insanlar arasında bir çox yayılmış bir mövzudur. Yəni, onu qeyd etmək istəyirəm ki, saç tökülməsindən də indi istəyərdim ki, danışaq. Danışacaq və hörmətli tamaşaçılar, saç tökülməsinə keçməzdən öncə nəzərinizə çatdırmaq istəyirəm ki, siz həm saç tökülməsi üçün olan və doğrudan da çox effektli təsir göstərən bu məlahət gel və balzamlarını eyni zamanda bizim həkimimizin mədə bağırsaq sistemi üçün hazırladığı o dəyərli məlhəmi çağrı mərkəzinə zəng vurmaqla əldə edə bilərsiniz. 012-599-12-28 saylı telefon. Telefon sizin ixtiyarınızdadır. Elə bu dəqiqə zəng vurun, zənginiz dərhal qeydiyyata alınacaq və ardınca əməkdaşlar özləri sizinlə əlaqə saxlayacaqlar. Hara çatdırılma, necə çatdırılma lazımdırsa həyata keçirəcəklər. Maşallah, sifarişlər o qədər çox olur ki, bəzən görürsünüz ki, əməkdaşlar da çatdırıb vaxtında ünvana çatdıra bilmirlər. Amma yenə də siz narahat olmayın, yəni 1-2 saat fərqi ilə təbii ki, çatdıracaqlar Azərbaycanın istənilən bölgəsinə də çatdırılmanı pulsuz olaraq həyata keçirlər. İndi isə təbii ki, elə mənim üçün də çox maraqlı olan Məlahət xanım üçün də çox maraqlı olan bu məlahət gel və balzamların sirrindən danışacaq sizə. Çünki heç kəs istəmir ki, saçı tökülsün, heç kəs istəmir ki, saçında seyrəklik olsun. Çünki saçlar gür olanda insan həm də istədiyi formaya sala bilir onu. Bəli, təbii ki, mən bu günləri bu balzamdan çox ürəklə və fəxirlə danışa bilərəm. Ona görə ki, həqiqətən də bunu alıb istifadə edən hər bir kəs gəlib təşəkkürünü bildirir və təkrar alırlar. Yəni, bunu bugün ona görə buradan əminliklə deyə bilirəm ki, hər bir məhsulun dəyəri onun keyfiyyətində və onun xəstəni razı salmağındadır. İstənilən ən baxalı bir şeylərdən istifadə, dərman preparatlarından istifadə edə bilərlər bitkisellərdə. Amma onun dəyəri olmadıqda, onun keyfiyyəti olmadıqda, xəstə razı qalmadıqda, onun heç bir dəyəri qalmır. Bugün mən bunu buradan öz ixtiram olduğu üçün həmçinin də ürəklə, əminliklə danışa bilirəm ki, bunun tərkibində olan bitki toplusu çox dəyərli və təsirli dərman bitkiləridir. Bugün buradan biz bunu onun üçün deyə bilirik ki, həqiqətən də saçın qaşınması, səpkisi, dəridə olan civzələrin aradan qalxması, üzdə bəzən görürsən tük tökülmələr olur. Məsələn, bəylərimizdə. Onlar da istifadə etdikdə bunun keyfiyyətini görə bilirlər. Tükdə, yəni tək tük dibinin özü adi canlı bir mikroorqanizmdir. Saçların yeni tüklərin əmələ gəlməsində və həmçinin tük dibinin bərkiməsində və folikulların normal sağlam olmasında bu bitkilərin hazırlanmış, bu balzamın çox dəyərli effekti var. Çünki biz burada istifadə etdiyimiz antiseptik dərman bitkiləri ilə yanaşı tük dibini qidalandırıcı, tükün inkişafına lazım olan, məsələn, orqanizmdə olan vitamin balansının tənzimlənməsində, tük dibinin qidalanmasında dəyərli bitkilərdən istifadə olunub ki, bu da həmin saçların əmələ gəlməsində çox effektiv təsir olur. Mən onu əminliklə demək istəyirəm ki, həqiqətən də bugün bunu alan hər bir kəs deyərdim ki,
yüzə-yüz effektini görüb. Ona görə mən bunu yüzə-yüz deyirəm ki, çünki o xəstələr ki, o sevinclə, o təşəkkürlə. Məsələn, xəstələr gəlir ki, uzun müddətdir yaşlı insanlar da bugün çox yaxınlaşır. Çox qaşınmalar var, səpqilər var, qabıq var, dəridə yağlılıq var. Yağlılıq aradan qalxmadan, dəri sağalmadan orada heç bir müalicənin effekti ola bilməz. Bugün yuyucu vasitələr çoxdur. Saçlarımızı müəyyən şampunlarla, müəyyən məsələn balzamlarla, müəyyən sabunlarla bir çox istifadə edirik. Bunun ən çox dəyəri ondadır ki, onun müalicəvi əhəmiyyəti odur ki, həmən anında 3 gün, 5 gün ərzində insanlarda o qaşınmanı götürür, səpqini götürür, dəridə tam sağalmanı bərpa edir. Və sonradan ən azından saçın müalicəsi 3 aydan 6 aya, 1 ilə qədər uzana bilər. Amma vaxtında müalicə aparlarsa, o tüklərin tam bərpasına, yenidən o tüklərin yaranmasına demək olar ki, tez bir vaxtda nail ola bilirik. Ona görə də əgər istər, biz həmişə xəstə insanlardan danışırıq, xəstəlikdən danışırıq, amma onu da demək lazımdır ki, profilaktik olaraq hər bir kəs, sağlam olan hər bir şəxs də bundan istifadə edə bilər ki, yəni həmin xəstəliklərin qarşısını almış olur, həmin tökülmənin qarşısını alır, vaxtında tük dibinin qidalanmasını təmin edir. Ona görə də mən onu demək istərdim ki, burada geli də görürük, həmçinin də balzamı. Balzam bütün saçlar üçündür, gel isə rəngli saçlar, quru saçlar üçündür. Biz bunu dəfələrlə vurğulayırıq. Əsas mən onu demək istəyirəm ki, hər bir kəs bu balzamı istifadə etdikdə onun dəyərini və onun effektini görə bilir. Baxın, əvvəllər saç uzmanları mən araşdırmalar çox aparıram. Ki, yəni, hansı ölkədə saçın müalicələrində daha geniş nələrdən istifadə olunur, hansı yenilik var, hansı texnologiyalardan istifadə olunur. Bugün, məsələn, bir çox ölkələrdə nanotexnologiyasından geniş istifadə olunur və bizim bugün, mən araşdırmamda, əksəriyyətində də bitki dərmanlarının daha geniş istifadə olunur. Çünki bunun nə qədər keyfiyyətli olmasını mən araşdırdıqca başqa, mən özümdə sanki bir yenilik tapdım ki, mən nə qədər böyük bir iş görmüşəm. Yəni, o uzmanların o araşdırmaları apardıqca, o akademik işlərə baxdıqda, mən tək başıma bu qədər gördüyüm iş üçün, yəni, bugün buradan həqiqətən də fəxirlə deyirəm ki, bu balzam nə qədər dəyərlidir və gələcək. Məsələn, dünən Türkiyədən qonağımız var idi. Onlar, məsələn, buradan nümunələr apardılar. 2 gün bundan qabaq Fransadan gələn seminar, konferans keçildi. Onlar da bu balzamı götürdülər, apardılar. Həmi bunun dəyərini, keyfiyyətini, müəyyən araşdırmaları üçün mənim üçün də, məsələn, fəxirdir ki, bizim Azərbaycanın məhsulu olaraq dünya arenasında ola bilək. Yəni, bunun o deməkdir ki, yəni, biz öz məhsulumuzun dəyərini, qiymətini bilməliyik. Biz öz işimizə dəyər, qiymət verməliyik. Bugün bir çox layihələr var, bugün çox dövlət proqramları var. Məsələn, dərmanlar üçün də böyük zavod dikilir. Amma gələcək bizim bu patentlərimizlə də təbii ki, bu balzamların bir çox ölkələrdə yəni olmasını arzulayardıq. Ona görə ki, bu balzamın dəyəri və keyfiyyəti bugün həqiqətən də göz qabağında və çox gözəl, yəni müalicəvi təsirə malikdir. Mən özümlə, məsələn, sevinirəm, fəxr eləyirəm ki, o xəstələr gəlir o qədər təşəkkürlə, o qədər razılıqla, o qədər sevinclə. Məsələn, 60 yaşında xanım gəlir ki, məsələn, yaşlı kişi gəlib, məsələn, doktor, mən neçə illərdir qaşınmadan əziyyət çəkirdim, başımda səpqilər var idi, yara var idi, qab. Bugün o bir həftə ərzində, 10 gün ərzində onlar o rahatçılığı tapanda biz də onun üçün sevinirik ki, həqiqətən də biz də xalqımıza dəyərli bir iş görə bilirik. Yəni, bugün hər bir kəsin öz işinin bəhrəsini görmək çox böyük sevincdir. Amma balzamın o qədər üstünlükləri var ki, yəni bugün həqiqətən də həmin yeni tüklərin əmələ gəlməsə, alopeçiyalar, alopeçiya bugün çox yayılıb dünyada. Alopeçiyası olan insanlar, bəzən onlar streslə, şok yaşayır, onlar saçlarını gizlədirlər, papaqla gəzirlər, cəmiyyətdə özlərini, məsələn, demək olar ki, çox narahat hiss eləyirlər, depresiyada olurlar. Kiçik yaşlı uşaqlarda bu balzamın
çox tez bir vaxtda effektini görmək mümkündür. Ona görə ki, biz onları dəfələrlə görürük. Yəni, dünən bizim professor alimlərimizdən biri də klinikamızdaydı. Biz düşdük o saç dibində, o uşağın o saçlarının necə gəldiyini müzakirə elədik, baxdıq. 12 yaşında, 13 yaşında qız uşağı. Uşaq depressiyada olur, çox çətinlik çəkir, utanır, cəmiyyətdə özünü narahat hiss edir. Papaqla gəzmək məcburiyyətindədir. Biz dünən o qədər bizim üçün sevindirici hal oldu ki, o cür onun saçları bərpa olub. Deməli, yaş məhdudiyyəti də yoxdur bu Məlahət Gel və Bayzamlarında. Xeyr. Hətta körpə uşaqlar belə istifadə edə bilir. Baxın, mən bayaq dedim ki, dünya araşdırmalarına baxıram. Əvvəllər deyirdilər ki, məsələn, əgər dazlaşma gedibsə, saç yoxdursa, saç daha çıxa bilməz. Amma bugün bütün dünya ədəbiyyatı, bütün alimlər deyir ki, istər irsi faktor olsun, istər genetik olsun, istər sonradan yaranma olsun, sonra qazanılmış xəstəliklər olsun, yenə də bu balzam yox, bütün dünyada aparılan təcrübələr onu göstərdi ki, saçlar istənilən vaxtı çıxa bilər. İstənilən yaş devrində saçın, o keçəlləşmiş hissənin, saçın bərpası mümkündür. Ona görə ki, mən də araşdırmalar aparsam, əvvəllər bu əminliklə deyə bilmirdim. Çünki əvvəllər belə bir anlam var idi ki, deyirdilər ki, əgər saç tökülübsə, daha oradan saç çıxmaz. Xeyr, tükün folikulunu normal qidalandırdıqda, əgər orada olan hər hansı bir patologiya varsa, onu aradan qaldırdıqda həmin tüklərin bərpası mümkündür. Çünki saç bizim orqanizmamızdan qidalanır, o orada heç vaxt ölmür və tamamilə məhv olmur. Və onların yenidən bərpası mümkündür. Ona görə ki, mən bugün onu əminliklə buradan deyirəm ki, saç uzmanları, saçla tirxoloqlar, saçla məşğul olan bütün professorların, alimlərin çıxışlarını, onların elmi işlərinin araşdırmasını mən aparmışam və bu qənaətə gəlmişəm ki, həqiqətən də mənim bugün gördüyüm bu iş, bu balzam bugün həqiqətən çox dəyərli və keyfiyyətlidir. Və istənilən yaş devrində, istənilən hər bir kəs bunu istifadə edə bilər. Çünki sırf təbii olduğu üçün heç bir allergik reaksiyası yoxdur, heç bir mənfi təsiri yoxdur, heç bir əks göstərişi yoxdur. İstənilən hər bir kəs bunu İstər sağlam saçlar, saçların gür olması, parlaq olması, saçların qırılmaması üçün saç qıranı olan insanlar, yəni bunların hamısı dəyərli məsləhətlər sayəsində tam bərpa etmək mümkündür. İstənilən hər bir kəs çağrı mərkəzimizdən əlaqə saxlayıb, bölgələrdən bizə çox zənglər olur. Nərgiz klinikasına daimi zənglər olur ki, biz hardan ala bilərik. Yəni, çağrı mərkəzinə zəng vuraraq bütün rayonlarımızda, bölgələrimizdə olan insanlar bunu əldə edə bilərlər. Məlahət xanım söylüyür ki, heç bir allergik reaksiyası yoxdur. Əksinə, allergik reaksiyası olan insanlara çox gözəl bir komfort bəxş edir bu. Çünki həkimin söylədiyi kimi qaşınmadan əziyyət çəkən çox insanlar var və ümumiyyətlə, yəni saç boyalarından istifadə elədiyi Dinə görə insanlarda bir də görürsünüz ki, kəpəhlənmə baş verir, elə orada da müəyyən bir sızanaqlar baş verir boyalardan istifadə edəndən sonra. Ona görə də hörmətli xanımlarımız bundan əziyyət çəkməyəsiz. Elə bəylərimiz də var ki, ümumiyyətlə saçlarına çox gözəl qulluq eləyirlər. Yenə deyirəm də, heç kəs istəməz ki, keçərlərsin və çox, belə deyək də, çox lazımlı bir məqam da var ki, hörmətli tamaşaçılar, bunu hətta çəkib başınıza işə belə gedə bilərsiniz. Çünki heç bir qoxusu yoxdur, çox gözəl maye şəklində olan bir məhluldur. Pambıqla sadəcə saçınızın dibinə yer edəcəksiniz. Kiçicik də bir masaj eləyirsiniz. Yenə də söyləyirəm, qoxusu yoxdur. Heç bir diskomfort hissi yaratmır insanda. Ona görə də və bir şey yadınızdan çıxarmayın ki, Məlahət Gel və Bayzamlardan istifadə edəndən sonra saçınızı qətiyyən yumursuz. Çünki o mütləq saç dibində qalmalıdır. Oranı qidalanmalıdır. Çünki bizim məqsədimiz odur ki, saç dibinə təsir göstərsin və yaxşı effektini görəsiniz. Amma məsəl üçün sərsi gün istəsəz yuya bilərsiniz. Yuduqdan təkrar sonra bir də çalışın ki, çəkəsiniz. Yəni, fasilə vermədən həkim. Bəli. Əgər problem varsa 3 aydan 6 aya qədər biz deyirik. Hə, gedir saçların müalicəsi. Bəli, baxın, biz dəfələrlə bunu vurğuluyuruq. Bir də onu qeyd etmək istəyirəm ki, məsələn, bizim həkimlərimiz də bilir, uzmanlarımız da bilir, yəni alimlərimiz də bilir ki, esteradiol, məsələn, testosteron saç tökülməsində mühüm rolu var. Biz bir dənə, məsələn, mən araşdırmalarımda onu da, məsələn, aşkarladım ki, bizim bunun həm saç ağarmasında, həm hormonal balansında problem olan insanların da bunu istifadəsində burada elə bitki var ki, onun tərkibi fitoqarmon tərkiblidir. Fitoqarmon tərkibli olduğu üçün
tam sırf natural olduğu üçün tük dibində həmin hormonal balansın tənzimlənməsində və yağlılığın tam aradan qalxmasında mühüm rolu var. Yəni, biz bunu ixtira elədik tək satış üçün deyil. Bunun bir çox araşdırmalarını hər gün mənim nə isə bunda bir yenilik axtarıram. Ki, yəni, bu qədər bunda alınan effektin əsas kökü səbəbi nədir? Nədir? Və o, hər bir bitkinin tərkibinin kimyavi tərkibi, farmakoloji təsiri tam aydın olmalıdır ki, yəni, biz bilək ki, burada bu tüklərin əmələ gəlməsində, yağlılığın aradan qalxmasında, burada hansı proseslərin getməyi izlənilir və biz bunların hamısını elmi, mərkəz olaraq biz çalışırıq ki, bura tam bir çox alimlərimizi dəvət eləyək. Başqa ölkələrlə də mən saç uzmanlarla əlaqələr, yazışmalarımız var ki, mən düzdür, bizim bu Azərbaycanda olmasını istərdim. Heç bir dövlətə vermək fikrim yoxdur. Həqiqətən də bugün, məsələn, bu gastroprotektor üçün bir çox dövlətdən mən təklif almışam. Amma mən gözləyirəm ki, haçan bizim daha dəyərli imkanlarımız olduqda, bu yalnız bizim özümüzdə olsun. Yəni, mən bunları heç bir dövlətə vermək fikrim, başqa ölkə vermək fikrim yoxdur. Araşdırmalar aparılsın, hər kəsin fikri söylənilsin, o elmi araşdırmalar hamısı yığılsın, baxılsın, amma o bizim üçün faydalı olsun, bizim dəyərimiz olsun. Düzdür, gəlirlər bugünkü günü bir çox ölkələrdən istəyirlər, nümunələr aparırlar, təcrübələr aparırlar. O effektini aldıqları üçün təkrar bizə. Biz sərgidə iştirak eləyən zaman İtalyan qonaqlar var idi, biz onlara vermişdik. Biz sonradan onlar bizim məktublaşmada bizə yazdılar ki, biz onun tərkibində lazım olan maddələr ki, var saça, biz araşdırma vaxtı bunları təsdiqləmişik. Bizim sonradan Türkiyədən bizlə işləməyə, bizim onlarla əlaqə qurmağa bir çox xəstəxanalardan dəvət aldıq. Yəni, açığı bu qədər işlərin hamısında birbaşa çatdırmaq olmur. Amma ki, bugün bu bizim ən dəyərli məhsulumuzdur. Bugün bu deyərdir, bugün Nərgiz Klinikasının brendidir. Ona görə ki, bunun insanların aldığı effekt mənə daha çox sevindirir. Təbii ki. Əgər, məsələn, o işlənilən hər bir şeyin dəyəri, keyfiyyəti olmayan bir şey, məsələn, biz qəbul eləmərik. Bir dəfə alar insan, iki dəfə sonradan onu, amma bunu alan insanların hər biri dəfələrlə alır və o effekti anında bir ay, məsələn, 10 günü gözləmir. Hətta 3-5 gün ərzində o qaşınmanın tam dayanmasını görən insanlar var. O səpqilərin tam aradan qalxmasını 20 gün, 15 gün ərzində tamamilə dərinin, saçın dərisinin sağalması, yağlılığın azalması, tük tökülmənin azalmasını müşahidə edirlər. Amma yeni tüklər üçün orada o qidalanmalı və onun üçün vaxt lazımdır ki, gözləyəsiniz ki, o tam bərpa olsun və o saçların çıxması mümkündür. Hətta biz qarşılaşırıq, bu orqanizmlə də bir çox bağlılığı var. Ona görə ki, çox insanlar var ki, yaşlı insanlar gəlir və görürsünüz ki, 50 yaşında, 55 yaşında xanım deyir ki, 20 gün ərzində xırda-xırda tükləri bunlar görə bilir. Hətta gedirlər, məsələn, öz bərbərlərinə, orada da bunları müşahidə eləyirlər və görürlər. Yəni, bunu bugün orada buna əminliklə deyə bilərik ki, Nərgiz kremləri, deyirəm, balzamları, Nəlahət gel balzamları bugün həqiqətən çox klinikanın adı. Təşəkkür edirəm, bəli, artıq belə deyək də, Nəlahət gel və balzamları çox aktual olub, ona görə də siz də alın, mütləq istifadə edin, dəyərli tamaşaçılarımız. Həkimin söylədiyi kimi effektini özünüz hiss eləyəcəksiniz, yəni görünən dağa da necə deyərlər, bələdçi lazım deyil. Təşəkkür edirəm, mən Nəlahət xanım dəvətimizi qəbul edib gəldiyinizə görə və sizə təşəkkür edirəm, mütəmadi olaraq bizi izlədiyinizə görə. Görüşmək ümidi ilə söyləyirəm, Allaha əmanət olun, dəyərli tamaşaçılarımız.